vaxtınızı dəyərləndirməyə iş vaxtıyla davam edirik. Əvvəlcə anonsları bölüşək. Ağdama köç 2025-ci ildə başlaya bilər. Şəhərə 10 min nəfərin köçü planlaşdırılır. Avropa enerji böhranı yaşayır. İttifaq ölkələri soyuq qışa necə hazırlaşır? Qanunsuz ağac kəsimi ilə bağlı rəqəmlər artıq açıqlanıb. Qanunu pozanlar necə cəzalandırılacaq? Əsas başlıqlara təqdim etdi, indi isə saatın əsas xəbərlərinə keçək. İşğaldan azad edilmiş ərazilərdə şəhər salma işlərini Azərbaycan öz gücünə həyata keçirir. Bunu Şuşa rayonu istisna olmaqla Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə Prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov deyib. Onun sözlərinə görə bu ilin sonuna qədər Ağdamın baza infrastrukturu işlərinin yekunlaşması gözlənir. Gələn sonra əsas tikinti layihələrimiz başlayır. İnşallah 24-cü ilin sonuna qədər biz bu layihələrin hamısını ən vacib olaraq şəhərin mərkəzi ilə əlaqədar, tarixi mədəni mərkəzi ilə bağlı həm yaşayış məhlələri, həm mədəniyyət müəssisələri, həm inzibati mərkəz, həm demək, sosial təsisatlar, məktəb xəstəxana, uşaq bağçası, parklar, bütün yəni, tam mənalı həyat üçün tələb olunan bütün infrastruktur, sosial infrastruktur ümid edirik ki, 2024-cü ilin sonuna qədər hazır olub, istifadəyə veriləcək 25-ci ildən inşallah soydaşlarımızı Doğma Ağdam şəhərinə qaytaracaq. Planımız budur ki, təqdimat zamanı da qeyd olundu. Şəhərin mərkəzində iki məhəllə inşa olunur dövlət tərəfindən, özəl investorlar tərəfindən də yaşayış kompleksləri tikilir. Toplam olaraq biz 10 min nəfər civarında əhalinin Ağdam şəhərinə köçürməsini ilk mərhələdə planlaşdırırıq. Azərbaycan hökuməti işğaldan azad edilmiş ərazilərin bərpası, insanların ora qaytarılması istiqamətində intensiv iş aparır. Bunu Ağdamda jurnalistlərə açıqlamasında Birləşmiş Millətlər Təşkilatının məskunlaşma icraçı direktoru Maymuna Mohd Şərif deyib. İqlim dəyişikliyi, COVID-19 pandemiyası, digər çağırışlar şəhər salma və transformasiya dəyişikliyi üçün problemlər yaradır. Bugün keçirilən forum Azərbaycanın bu ərazilərdə gördüyü işlərin, ölkənin texniki təcrübəsinin öyrənilməsi baxımından mühüm əhəmiyyət kəsb edir. Britaniyalı memar Marcelina Zielinskan isə Azərbaycanın işğaldan azad edilmiş ərazilərdə həyata keçirdiyi infrastruktur layihələrinin bərpasını sürəti təsirləndirib. O, hər səfərində mühüm dəyişikliklərin şahidi olduğunu bildirib. Mən həm müharibə başa çatdıqdan sonra, həm də bu yaxınlarda Şuşada olmuşam və bu şəhərdə həyata keçirilən bütün işləri görməkdən şadam. Hazırda Şuşada fəal şəkildə forumlar, festivallar keçirilir. Təbii ki, bərpa ilə bağlı hələ çox iş görülməlidir. Lakin yenidən qurma işlərində irəliləyiş çox yaxşıdır. Rəsmi London Azərbaycanda saxlanılan 17 erməni hərbçinin Ermənistana təhvil verilməsini alqışlayır. Bu barədə Böyük Britaniyanın Azərbaycandakı səfirliyinin Twitter səhifəsində məlumat verilib. Britaniya hökuməti rəsmi Bakının bu addımını mühüm humanitar jest kimi qiymətləndirib. Xatırladaq ki, bu yaxınlarda Azərbaycanda saxlanılan 17 erməni əsiri qarşı tərəfə təhvil verilib. Bu hərbçilər 13-14 sentyabr tarixlərində Ermənistanın Azərbaycanla sərhəddə son təxribatı zamanı saxlanılanlardır. Onlardan 4-ü yaralı olub, onlara lazımi tibbi yardım göstərilib. İqtisadiyyat naziri Mikhail Cabbarov Rusiyanın paytaxtı Moskvada keçirilən 2-ci Xəzər İqtisadi Forumunda iştirak edib. Bu barədə məlumat verən nazir qeyd edib ki, Azərbaycan Xəzər yanı ölkələr arasında iqtisadi əməkdaşlığın gücləndirilməsində maraqlıdır. Forumda iqlim siyasəti üzrə qlobal çağırışlardan irəli gələn fəaliyyət istiqamətləri barədə müzakirələr aparılıb, Xəzəryanı ölkələr arasında iqtisadi əməkdaşlığın gücləndirilməsinin, yeni konsepsiyaların tətbiqinin əhəmiyyəti vurgulanıb. Bugün və sabah Türkiyənin İstanbul şəhərində Azərbaycan-Türkiyə 2-ci enerji forumu keçiriləcək. Azərbaycan-Türkiyə enerji forumu iki ölkə arasında iqtisadi əməkdaşlıq üzrə birgə hökumətlər arası komissiya çərçivəsində strateji enerji əməkdaşlığının daha da möhkəmləndirilməsi məqsədi ilə təsis edilib və ilk forum 2021-ci il 21-22 dekabr tarixində Bakıda keçirilib. Bu
gecə Bakı-Səmərqənd reisinin ilk təyyarəsi Səmərqənd Hava Limanına uğurla iniş edib. Özbəkistan Xarici İşlər Naziri Vladimir Norov bununla bağlı Twitter səhifəsində paylaşım edib. Yazıb ki, reislər həftədə 2 dəfə, çərşənbə axşamı və cümə günləri müntəzəm olaraq həyata keçiriləcək. Nazir artıq Azərbaycanlı dostlarımızla daha tez-tez görüşəcəyik deyə paylaşımında qeyd edib. Bugün Avropa Parlamentinin iclasında maraqlı anlar yaşanıb. Parlamentin İsveçli üzvü Abir Al-Sahlani İranda hökumət əleyhinə baş qaldıran etirazlara dəstək məqsədi ilə assambleyadakı çıxışı zamanı saçını kəsib. Kürtçə qadın, həyat, azadlıq ifadələrini deyən İsveçli deputat İranda zorakılığın dayandırılmasına çağırış eləyib. İranda molla rejiminin əli qana bulaşıb. Bəşəriyyətə zid olan vətəndaşlarınıza qarşı törətdiyiniz cinayətləri nə tarix, nə də Tanrı bağışlayacaq. Biz Avropa İttifaqının vətəndaşları olaraq İranda qadın və kişilərə qarşı bütün zorakılıqların qeyd şərtsiz və dərhal dayandırılmasını tələb edirik. İran azad olunana dək qəzəbimiz zalimlardan daha böyük olacaq. Beynəlxalq Boks Asosiasiyası Rusiya və Belarus idmançılarının beynəlxalq yarışlardan kənarlaşdırılması ilə bağlı qərarı ləğv edib. Beynəlxalq Boks Asosiasiyası hesab edir ki, siyasət idmana heç bir təsir göstərməməlidir. Ona görə də bütün idmançılara bərabər şərait yaradılmalıdır. Qurum Beynəlxalq İdman Federasiyası kimi öz müxtariyyətinə hörmət etməklə yanaşı, siyasi cəhətdən neytral və müstəqil qalmalıdır deyə qurumdan verilən açıqlamada qeyd olunub. Xatırladaq ki, fevralın 24-də başlayan Rusiya-Ukrayna müharibəsi ilə əlaqədar olaraq Rusiya və Belarus boksçularının Beynəlxalq Boks Asosiasiyasının himayəsi altında keçirilən turnirlərdə iştirakına qadağa qoyulmuşdu. Ən vacib xəbərləri sizinlə bölüşdük. Saatın əsas xəbərlərini bəli, indi qaldı qanunsuz ağac kəsimi ilə bağlı rəqəmlərin açıqlanması, qanunu pozanlara hansı cəzalar verilib. Ümumiyyətlə, bu ağac kəsimi çox aktual bir məsələdir. Dünyada hazırda bir iqlim problemi yaşanır. Azərbaycandan da bu problem heç vaxt yan keçməyib. Təbii ki, burada da ağacların kəsilməsinə, qanunsuz kəsilməsinə həmişə xüsusi diqqət ayrılıb. Biz müxtəlif dövrlərdə, xəbərlərdə oxuyuruq ki, filan yerdə ağaclar kəsildi, cərmələndi. Hüquqi şəxslər və ya fiziki şəxslər. Bəli, hətta elə vəziyyət elə yerə gəlib çıxıb ki, bir obyekt tikilərkən, restoran, kafe tikilərkən, əgər o ağaca dəyilmədən inşa edilirsə, ağac xüsusi mühafizə olunursa, yəni bu artıq bizim üçün çox belə emosional bir görüntü olur. Əslində, düz deyirsən, emosional görüntü olur, amma bizdə mən buna hələ ki, rast gəlməmişəm. Mən gəlmişəm. Harada? Mən gəlmişəm. Sosial şəbəkələrdə vaxtında çox rast gəlmişəm. Allah, mənə də göndərəsən, mən də baxaram. Yəqin sənin dostlar arasında elə ətraf mühit dostu olubmu, olubmu deyə bilmirəm, amma mən öz sosial şəbəkə hesablarımda çox gəlmişəm. Kaş ki, paylaşaydım, mən də görərdim. Amma indi biz bir canlı bağlantı təqdim etmək istəyirik. Qanunsuz ağac kəsimi ilə bağlı, cəzalandırılanlarla bağlı, ümumiyyətlə son rəqəmlərlə bağlı həmkarımız Nuranə İbrahimli canlı bağlantıda bizə danışacaq. Nuranə, buyur, söz səndədir, canlı efirdəsən. Bir daha xoş gördük sizi. Bəli, biz tez-tez görürük ki, haradasa ağac əkmə aksiyaları keçirilir. Biz çalışırıq ki, təbiətin dostları olaraq qırılan ağacları birinin yerinə onun əkək və təbiətə daha da xeyir gətirək. Amma Bakıda MTK-lardan birinin 22 ağac kəsilməsi faktı aşkarlanıb və bununla bağlı cinayət işi açılıb və məlum olub ki, həmin 22 ağacın kəsilməsi ilə ekosistemə 194 min manatdan çox ziyan dəyib və bununla bağlı araşdırmalar aparılarkən bölgələrimizdə də qanunsuz ağac kəsilmələri faktları aşkara çıxardılıb. Elə buradan istəyirik ki, yola çıxaraq son bu ilin, yəni 9 ayı ərzində, ümumiyyətlə hansı qanunsuz ağac kəsimə halları aşkarlanıb və onlara qarşı hansı addımlar atılıb. Bununla bağlı ətraflı məlumatı bizə Ekoloji Təhlükəsizlik Xidmətinin rəisi Hikmət Əlizadə versin. Hikmət bəy, xoş gördük sizi. Bizi zəhmət olmasa bu məsələdə məlumatlandırardınız. Çox sağ olun. Tamamilə
doğru qeyd elədiniz. Söhbət ama bir MTK'dan, bir tikinti şirkətindən deyil. Ümumiyyətlə, son vaxtlar, əgər mətbuatı izləyən izləyicilərimiz də mətbuatla tanış olarlarsa, çox tez-tez biz tikinti şirkətləri tərəfindən belə hallara yol verilməsini görürük. Çox təəssüf ki, xüsusən Bakı şəhərində, qeyd etməliyik, Bakı şəhəri Abşeron yarımadasında yerləşir. Yəni, burada hər bir ağacın yetişməsi çox uzun müddət, böyük məsrəflər, böyük insan əməyi tələb edir. Lakin bir tikinti şirkəti bir gecənin içində 20-30 hətta ağac kəsə bilər. Bu faktlarla çox ciddi mübarizə aparılır. Yəni bilməlidirlər ki, həmin o tikinti sahibləri də o ərazini almaq hələ o demək deyil ki, oradakı yaxşılığa da siz sahiblənirsiniz. Və belə hallara bəzən qanunvericiliyi bilmədən, amma əksər hallarda bilərəkdən yol verilir və düşünülür ki, bunu heç kim bilməyəcək və yaxud bunu hansısa bir yollarla örtbasdır edəcəklər. Bu halların qarşısı qeyd etdiyim kimi ciddi mübarizə aparılır. Təkcə bu ilin 9 ayı ərzində 135 iş baş prokurorluğa, cinayət tərkibli iş bu cürə hallara aid olan və 292 iş ümumiyyətlə ağac kəsilməsi və təqsirkarların müəyyən edilməsi üçün daxili işlər orqanlarına təqdim edilmişdir və çox minnətdarıq bizim hüquq mühafizə orqanlarına ki, ağac kəsilməsi faktları çox ciddiyyətlə araşdırılır və təqsirkarlar tapılıb onlara qarşı qanunvericilikdə olan tədbirlər görülür. Ümumilikdə qeyd etmək olar ki, əlbəttə əvvəlki illərə baxdıqda tendensiya azalmağa doğrudur. İstər meşəli ərazilərdə ağacların qırılması, istər Bakı şəhərində adi bir faktı qeyd edə bilərəm ki, əgər 4-5 il əvvəl 2017-18-ci ilin statistikasına baxsaq, il ərzində 55 min kubmetr həcmində ağac qırıntısı baş verirdisə, son ilin statistikasına görə 7500 kubmetr. Yəni bu nə deməkdir? Artıq 8 dəfəyə qədər ümumi ağac qırıntısı ölkədə azalıb. Amma bununla belə heç bir fakt yəni əslində olmamalıdır və o ağac kəsən insanlar və xüsusən şirkətlər bilməlidir ki, bunlara görə çox ciddi cəzalar nəzərdə tutub siz qeyd etdiyiniz kimi təkcə 20-22 ağaca görə 190 min manat. Çünki Bakı şəhərində bir ağaca görə hətta 6 qat əmsal tətbiq edilir və xüsusilə bundan əlavə də cinayət işi açılır, cinayət tərkibli olduğu üçün və ona yol verən vəzifəli şəxslər həbs olunur. Təşəkkür edirəm, çox sağ olun ətraflı məlumat üçün. Son olaraq onu da qeyd eləmək istəyirəm ki, bəli, doğru qeyd elədi Hikmət müəllim. Biz indi bir ağacı xilas eləmək üçün necə, belə deyirlər, canfəşanlıq göstərir, amma insanlar bir anda 20-30 ağacı bu cür kəsə bilirlər. Çox xoşbəxtdir ki, bu məsələdə Baş Prokurorluq artıq işə qarışıb və məlum faktlarla bağlı, həm Bakı şəhərində olan həmin faktla bağlı, həm də ki, regionlarımızdakı qanunsuz ağac kəsilmələri ilə bağlı cinayət işləri açılıb və araşdırmalar da davam etdirilir. Çatdıracaqlarımız bu qədərdir. Təşəkkür edirik, Nuranə, minnətdarıq. Son dərəcə, belə deyək, bu dönəmdə həssas olan bir məsələ ilə bağlı fikirləri, məlumatları bölüşdüyün üçün Rəhman, bu saatımıza qədər, yəni ötən 2 saat ərzində müzakirə ediklərimiz bir yana, amma bundan sonraki dəqiqələrdə və saatda bizi nə gözləyir? Təklif edirəm, qısaca anonslara nəzər salaq, yenidən davam edərik. Erməni vəhşiliyinin növbəti təzahürü, edilli qətliyamı, tapılan meyit qalıqlarında xəsarət izləri aşkarlandı. Beynəlxalq hüquq niyə hələ də susur? Sabah Praqa sammiti işə başlayır. Bu görüşü anti-Rusiya bloku hesab edənlər var. Bəs Azərbaycanın yeni siyasi arenada təmsili bizə nə verəcək? İranda etirazlar alovlanır. Aksiyaların 18-ci gününü yaşayan hökumət dəyişikliyə hazırdır mı? Təfərrüatlar iş vaxtında. Bəli, anonslara nəzər saldıq. Efrimizin əvvəlindən qeyd etdiyimiz kimi bugün Ağdamda Milli Şəhər Salma Forumu keçirilir. Qarabağ torpaqlarında 44 ölkədən nümayəndələr, 130-dan çox nümayəndə həmin ərazilərdə dağıntılara, müharibə cinayətlərinə şahidliyidir. Prezident İlham Əliyev çıxış etdi. Prezident İlham Əliyev çıxışı zamanı bura səfər edənlərin ermənilər tərəfindən törədilən barbarlığa və vandalizmin nümayişinə heyrətləndirdiyini də dilə gətirib. Results of the Armenian occupation and aggression is now
Ermənistanın təcavüzü və işğalının nəticələri hazırda azad edilmiş ərazilərə səfər edən hər kəs tərəfindən görülür. İkinci Qarabağ müharibəsi başa çatandan bəri minlərlə əcnəbi ziyarətçi, jurnalistlər, siyasətçilər, vətəndaş cəmiyyəti nümayəndələri bura gəlib öz gözləri ilə görüblər. Erməni barbarizmi və vandalizminin miqyası çox təsir edicidir. Azərbaycanın bu hissəsinə gələn bir çoxları özünü mənəvi olaraq tamamilə tükənmiş hiss edir. Və siz, biz azərbaycanlıların, xüsusilə də Ağdamda, Füzulidə və Azərbaycanın işğal altında olmuş digər ərazilərində yaşamış insanların bura gəldikləri zamanki hisslərini təsəvvür edə bilərsiniz. Onlar hətta evlərinin yerləşdiyi yeri belə tapa bilmirlər. Çünki hər şey tamamilə dağıdılıb. Bundan sonra ucaldılacaq bütün heykəllərin üzərində turistlər üçün məlumat lövhələri quraşdırılacaq. Bunu Mədəniyyət Naziri Anar Kərimov jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə bu, turistlərin məlumatlandırılması baxımından əlverişli olacaq. Nazir həmçinin bəzi heykəllərin üzərində yazılan Kiril əlifbası ilə qalmasına aydınlıq gətirib. Bizim tarix mədəniyyət abidələrimiz bizim bir sərvətimizdir, bizə əcdadlarımızdan qalan bir mirasdır. Təbii ki, biz də Azərbaycan dövləti olaraq onlara qayğı göstərməliyik, amma burada təkcə Azərbaycan dövləti yox, məncə bütün vətəndaşlar, Azərbaycan xalqı da öz mirasına, tarix mədəniyyət abidələrinə sahib çıxmalıdır, onlara diqqət göstərməlidir. O ki, qaldı heykəllərə, təbii ki, biz başa düşürük, onlar o zaman sovet vaxtında deməli ucaldılmış heykəllərdir. Orada hələ də köynə deməli əlifba ilə yazılmış yazılar var. Yəni bu da bir tariximizdir, bu da bizim bir ənənəmizdir. Biz hər bir tarixə, hər bir ənəniyə hörmətlə yanaşmalıyıq və onu qorumalıyıq. Belə əslində hər bir ənənəni saxlamaqla onu deməli tarixə çeviririk və onun dəyərini artırmış oluruq. Bəli, biz son saatin xəbərlərini və yeni xəbərlər çıxdıqca təqdim etməyə davam edirik, amma eyni zamanda yeni xəbərlərin təfərrüatlarını öyrənmək üçün də canlı bağlantılara da davam edirik, elə indi Faiq Kərimoğluna bağlandığımız kimi. Hazırda canlı bağlantıda Faiq Kərimoğlu ilə tullantıdan belə deyək də, sənətə muzeyi ilə daha yaxından tanış olacağıq. Bildiyimizə görə bir sərgi var və daha ətraflı, geniş formada Faiq bizə danışacaq. Buyur, Faiq. Bir daha hər vaxtınız xeyir. Demək istədiyimiz odur ki, Tullantıdan Sənətə Muzeyi Azərbaycanda fəaliyyət göstərən unikal məkanlardan biridir və turistlərin, xüsusən də ölkəmizə gələnlərin marağına səbəb olan məkanlardan biridir və 2015-ci ildən bu məkan fəaliyyət göstərir. Məkanda nələr var? Biraz sonra tamaşaçılarımıza bunları göstərməyə çalışacağıq və eyni zamanda məlumatları verəcəyik. Tullantıdan necə olur ki, sənət əsərləri yaranır? Bax, bunu çatdıracağıq. Öncə bir qısa məlumat vurğulayım ki, bu burada, yəni hazırda Tullantıdan Sənətə Muzeyində 180-ə qədər müxtəlif şəxslərin, həm Azərbaycanlı, həm də ki, xaricdən olan incəsənət adamlarının əsərləri sərgilənir, göstərilir. Bax, elə məndən arxada gördüyünüz bu əsər, belə deyək, artıq bunun adını belə deyək, qoymaq lazımdır, yəni əsər deyə bilərik buna. Bu əsər tullantılardan, yəni plastik tullantılardan hazırlanıb. Və indi də istəyirəm ki, mikrofonumuzu Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyətinin İctimaiyyətlə Əlaqələr sektorunun rəhbəri Orxan bəyə uzadaq. Gəlin Orxan bəylə birlikdə bu muzeyi gəzək və eyni zamanda məlumatlarımızı da Orxan bəydən alaq. Salam, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun. Xoş gördük. Sizin də qeyd elədiyiniz kimi unikal bir məkandayıq. Tullantıdan Sənətə Muzeyi və bu muzeyin təşkil olunmasının əsas başlanğıcından mən istəyərdim ki, danışam. Qeyd edim ki, 2012-ci ildən ölkəmizdə Tullantıdan sənətə beynəlxalq sərgi keçirilirdi və burada müxtəlif ölkələrdən olan yaradıcı insanların əl işlərindən ibarət olan əsərlər bir müddət sonra 2015-ci ildə artıq xeyli sayda olduğu üçün belə bir zərurət yarandı ki, burada demək Tullantıdan sənətə muzeyi yaradılsın. Heydər Əliyev Fondunun təşəbbüsü ilə qala ərazisində, ümumiyyətlə Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyəti tərəfindən tullantıların idarə olunması işi həyata keçirilir. Burada həm çeşidləmə prosesi, eyni zamanda burada daşınma və bütün bu proseslər Təmiz Şəhər
tərəfindən həyata keçirilir və bu muzeyin də yaradılması, eyni zamanda burada bu eksponatların yerləşdirilməsi və fəaliyyəti Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyəti tərəfindən təşkil olunur. Qala Dövlət Bədii Etnografik Qoruğunun ərazisində yerləşir bu məkan. Qeyd edeyim ki, əsasən buradakı bütün eksponatların hər biri tullantıdandır. Plastikdən hazırlanmış yaradıcılıq nümunələri var. Qeyd edeyim ki, metaldan hazırlanmış yaradıcılıq nümunələri var. Müxtəlif içki butulkalarından, şüşədən hazırlanmış müxtəlif əsərlər var. Və bunların hər biri də, hər biri müəyyən mesajlar verir. Bu mesajlar hamısı insanlara istiqamətlənib. Tullantıların düzgün idarə olunması çağırışıdır. Ətraf mühitə maksimum dərəcədə diqqət göstərmək çağırışıdır. Çünki biz lazımsız bildiyimiz əşyaları tez bir zamanda atmaq istəyirik. Amma yaradıcı insan üçün o çox yaxşı bir xam maldır və çox yaxşı bir əsər düzəltmək üçün istifadə eləyə biləcəyi əşyalardır. Bunu göstərmək üçün bu muzey fəaliyyət göstərir. Baxın, kənardan kifayət qədər bizim gözümüzə oxşuyur, bizə bir estetik zövq yaşadır, bizə mesajlar verir. Bütün bunların hamısı bizim tullantı qutularına atdığımız və atacağımız əşyalardır ki, bunlardan çox möhtəşəm bir əsərlər əmələ gətirə bilirik. Və eyni zamanda qeyd edeyim ki, bu məkanda yerli mütəxəssislərlə, yaradıcı insanlarla yanaşı, dünyanın müxtəlif ölkələrindən olan yaradıcı insanların əsərləri nümayiş ilə olunur. Burada bildiyimiz qədərilə sərgilər də keçirilir. Biraz da gəlin o sərgilərdən danışaq. Bəli, Tullantıdan Sənətə Müzeyi ümumiyyətlə ekoartların məkanıdır, mən deyərdim ki, eyni zamanda müəyyən ekoloji mövzuda təqdimat mərasimlərinin keçirildiyi bir məkandır. Çünki tullantı, ekoloji mühit, insanların ətraf mühitə qarşı qayğısı və bu istiqamətdə fəaliyyət göstərən müəyyən layihə icraçıları var, qeyri-hökumət təşkilatları var, müxtəlif dövlət qurumları var ki, onlar bu tədbirlərin məhz bu məkana salaraq həyata keçirirlər və böyük məmnuniyyətlə də biz Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyəti olaraq bugün muzeydə ziyarətçiləri görməyi daha çox arzuluyuruq. Çünki onlar gəlib buradan həm izləyirlər, həm nələrsə öyrənmiş olurlar və qeyd edim ki, muzeyi gəzmək, muzeyi ziyarət eləmək ödənişsizdir. Yəni, qala, dövlət, bədii etnografik qoruğun ərazisinə gələn hər bir ziyarətçi arzusundayıq ki, bizim də muzeyi gəlsin, gəlsin və nələrisə öyrənsin. Eyni zamanda ətraf mühitə töhfə versin. Bəli. Təşəkkür edirəm Orxan bəy. Artıq ünvanı da demiş olduq, izləyicilərimizin diqqətinə çatdırdıq. Qala Dövlət Qoruğunun ərazisində yerləşir bura və gələrkən də bunu asanlıqla görə biləcəksiniz burada, bu muzeyi. Bizdən bu qədər. Çox sağ ol Faiq, təşəkkür edirik. Təşəkkürlər Faiq. Faiq Kərimoğlu ilə birbaşa bağlantıda danışdıq və keçişi də almaq istəyirik başqa bir mövzuya. Ümumiyyətlə, vətən müharibəsi bitəndən sonra, hansı ki torpaqlarımızı işğaldan azad etdik, müəyyən müddətdən bir kütləvi məzarlıqların aşkar edilməsi faktını gördük və aydın oldu ki, ermənilər hətta 1-ci Qarabağ müharibəsindən bəri mütəmadi olaraq insanları, mülki şəxsləri, hərbçiləri işgəncə ilə qətlə yetirib toplu şəkildə basdırırmışlar. Sonuncu kütləvi məzarlıq Xocavəndin Edilli kəndində aşkarlandı və 12 hərbçiyə aid olduğu ehtimal edilir bu məzarlığın. Və bir məsələ var ki, qalıqların məhkəmə tibb ekspertizası aparılacaq və ilkin araşdırma nəticəsində meyitlərə işgəncə verildiyi də bəlli olub. Edilli kənd ərazisində aşkarlanmış 12 nəfərə aid olduğu ehtimal edilən qalıqların güya Azərbaycan tərəfindən basdırılması iddiaları yalandır. Səhiyyə Nazirliyi Edilli'də aşkarlanan kütləvi məzarlıqla bağlı Ermənistanın iddialarını əsassız adlandırıb. Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin direktoru Ədalət Həsanov bildirib ki, sümüklə torpağın qarışığına nəzər saldıqda görünür ki, onların sonradan qoyulmasından söhbət gedə bilməz. Ədalət Həsanov meyitlər üzərində işgəncə faktlarının aşkar edildiyini də vurğulayıb. Bunların əlləri, hər birinin hamısının əlləri yuxarıdadır. Niyə görə deyə bilmərik? Ondan sonra onların hər birinin sümüyündə zədələr var, xəsarətlər, xəsarət izləri var. Küt alətlərlə görünür artıq kəllə sümüklərinin sınıqları, küt alət təsirindən. Sonra odlu silahların və yaxud da digər alətlərin təsiri burada yox, götürülüb aparılandan sonra
Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Məhkəmə Kriminalistika Şöbəsində bir-bir sümüklər, şəxslər və onların sümükləri müayinə ediləcək. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasının işçi qrupunun böyük məsləhətçisi Namiq Əfəndiyev fevraldan kənddə əsir və itkin düşmüş şəxslərin axtarışına başlanıldığını deyib. Həmin ayda bu ərazidə 7 şəxsə aid insan qalıqları qazılaraq götürülüb. Sentyabrın 14-dən başlayaraq burada qaz işləri davam etdirilmişdir və hazırda gördüyünüz ərazidə 5 tam iskelet, 1 qatışıq iskelet tapılaq tərəfimizdən götürülmüşdür və ondan başqa 12 şəxsə aid kütləvi məzarlıq aşkar edilmişdir. Və onlar geyim əşyalarından Azərbaycan hərbçilərə aid olduğu ehtimal edilir. Qazıntı işləri yaxın günlərdə yenidən davam etdiriləcəkdir. Qalıqlar götürülərək qablaşdırılacaq və şəxsi paltarları ilə birlikdə kisəyə yığılaraq aparılacaq. Daha sonra onların hər birinin məhkəmə tibbi ekspertizası keçiriləcək. Sonda isə dişlər və digər sümüklərdən nümunələr götürülərək məhkəmə genetik ekspertizası aparılaraq şəxsiyyətlər aydınlaşdırılacaq. Maraqlıdır ki, 30 il işğal dövrü ərzində Ermənistanın həyata keçirdiyi müharibə cinayətlərinin üstü açılır, əməllər ifşa edir, amma rəsmi İrəvan heç bir formada bu cinayətlərin məsuliyyətini daşımadığı üçün, boyun qaçırdığı üçün xüsusi şərboyddanla, əsasız iddialarla çıxış edir. Güya sonuncu olaraq bəyanat var idi ki, güya Azərbaycan tərəfindən bu bastırılma həyata keçirilib. Amma qeyd etdiyimiz kimi, aidiyyatı qurumlar, Səhiyyə Nazirliyi və prokurorluq İrəvana lazım olan cavabı verdi və əsaslandırdı fikrini ki, bu niyə məhz Ermənistan tərəfindən törədilib, əsası var. Maraqlıdır ki, hədəf yayındırmağa çalışır Ermənistan. Elə bu illər ərzində hədəf yayındırıb ki, beynəlxalq ədalət məhz Ermənistana qarşı işləmir. Yoxsa 2021-ci ilin fevralından etibarən Şuşada, Daşaltı kəndində, eyni zamanda Xocavənddə, Edillidə, Xocalıda, Fərruxda və Daşbaşı kəndlərində aşkar edilən kütləvi məzarlıqlar, bundan əvvəlki kütləvi məzarlıqlar və sonuncu da daxil olmaqla, beynəlxalq ədalət platformalarında çıxarılardı və lazımi qiymət verilərdi, məsuliyyətə cəlb olunandı. Amma dediyimiz kimi, heç bir formada nəyəsə görə beynəlxalq ədalət Ermənistana qarşı işləmir. Mən təklif edəm bunun səbəbini, yəni problem hardadır, niyə ədalət Ermənistanın cinayətlərini görmür, bunu müzakirə edək, bu məsələyə aydınlıq gətirək. Bunun üçün isə studiyamızın qonağı var, beynəlxalq hüquq üzrə ekspert, Səyyad Məcidov bizimlədir. Səyyad bəy, xoş gəlmişsiniz. Sağ olun, təşəkkür edirəm. Deməli, Səyyad bəy, müharibə bitəndən sonra ermənilərin 30 il ərzində, eləcə də ondan sonraki mərhələdə törətdikləri müharibə cinayətləri barədə bizim beynəlxalq məhkəmələrə müraciətimiz də olub bildiyim qədər. Amma hələ ki, gözlədiyimiz reaksiya verilmir. Amma bu tərəfdən də müəyyən ərazilər var, xüsusilə Edilli kəndi mən nəzərdə tuturam. Orada qazıntı işləri aparan zaman görürsən ki, kütləvi məzarlıqlar aşkar edilir və bir daha sübut olunur ki, ermənilər nə vəhşiliklər törədiblər mülki və hərbi şəxslərə qarşı. Əsas suallardan biri odur ki, beynəlxalq ədalət anlayışı ki var, o niyə bütün bunları gözü yumulu seyr edir? Bilirsiniz, ədalətə nail olmaq doğrudan da çətindir və xüsusilə beynəlxalq ədalət mühakiməsinə çatın və xüsusilə ermənistan cinayətləri kontekstində biraz gec olur, amma yavaş-yavaş mən düşünürəm ki, Azərbaycan dövləti buna nail olur. Fikirlərimi necə əsaslandırmaq istəyirəm? Birincisi, elə son hadisənin belə deyək də, kriminal təfərrüatlarına toxunmaq istəyirəm. Az öncə göstərdiyiniz, efirdə göstərdiyiniz kimi də siz skeletlərin, o qalıqların, cəsədlərin qarıqlarına diqqət yetirəndə və eyni zamanda həm də məhkəmə tibbi ekspertində ilkin rəyinə əsaslanaraq biz deyə bilərik ki, bəli, ilk növbədə həmən cəsədlər üzərində, daha doğrusu nəinki cəsədlər üzərində, hərbi əsirlər üzərində çox ciddi şəkildə işgəncələr həyata keçirilibdir. Bu ermənilərin ilkin olaraq həyata keçirdiyi, yəni birinci Qarabağ müharibəsi dönəmində həyata keçirdiyi müharibə cinayətlərinin real təzahürüdür. Bu birinci məsələ. Yəni bunlar faktiki olaraq, yəni bu bilirsiniz, bu bir mənalı şəkildə yəni hamı tərəfindən qəbul olunan məsələlərdir. Hamı bilir ki, ermənilər həm birinci Qarabağ savaşında, həm ikinci Qarabağ savaşında heç bir müharibə qanun və adətlərinə, heç bir beynəlxalq hüquq normalarına, beynəlxalq humanitar hüququ norma və prinsiplərinə riayət etməyiblər.
onlar bu birinci dəfə deyil ki, az öncə siz də qeyd elədiniz. Bəli, Azərbaycanda bugün biz hər hansı bir işğaldan azad olunmuş, hər hansı bir daşın altını qaldırsaq oradan erməni cinayətləri çıxacaq. Ermənilərin müharibə cinayətləri, ermənilərin insanlıq əleyhinə cinayətləri çıxacaq, ermənilərin soyqırım cinayətləri çıxacaq. Biz hələ Xocalıda belə qazıntılar aparsaq, biz görür nə qədər beynəlxalq erməni cinayətlərinin, ermənilərin beynəlxalq cinayətlərinin elementlərini biz aşkarlamış olacaq. Hələ bu ermənilərin 30 il bundan öncə törətdiyi cinayətlərin üzdə görünən hissəsidir. Bugün daha fərqli təfərrüatlar ola bilər və siz tamamilə haqlısınız. Bizim əlimizdə bilirsiniz, zaman-zaman kifayət qədər faktlar var, faktiki əsaslar var. Bax, bunlar hər biri müharibə cinayətlərinin elementləridir. Və mən tam mənada əsaslandıra bilərəm ki, bax, bu kütləvi məzarlıq özü ümumiyyətlə əsrlərin və yaxud meyitlərin, hərbi əsrlərin meyitlərinin kütləvi şəkildə bastırılması müasir humanitar beynəlxalq humanitar hüquqla və 9-cu il Cenevra konvensiyaları ilə qəti şəkildə qadağan oldu. Hər bir deməli, öldürülən və yaxud da hər hansı səbəbdən vəfat etmiş əsri ayrı-ayrılıqda bastırmalıdırlar. Yəni, əlbəttə burada xüsusi bir şərait yoxdur ki, deyək ki, onları kütləvi şəkildə bastırılması üçün elə bir əsas yoxdur. Və görünən də odur ki, bəli, faktlardan da görünür ki, bunlar əvvəlcə çox güclü şəkildə, çox güclü istirablara məruz qalıblar, çox güclü işgəncələrə məruz qalıblar və o alətlər orada diqqət yetirdirsə şəkillərdən göründüyü kimi də, video linkdən də göründüyü kimi orada o yanında deməli, onların ayaqları məftillə bağlanıb. Bağlanıb və onlara işgəncə verilib. Bağlanıb işgəncə verilərək onlar öldürülübdür. Zaman hansı zamandır? Müharibə zamanıdır. Və təxmin edilir ki, həmən cinayətlər, həmən müharibə cinayətləri birinci Qarabağ savaşı dönəmində xüsusilə 92-ci ilin iyun ayında Xocavənd ətrafında gedən döyüşlər zamanı ermənilər tərəfindən məhz həmin hərəkətlər törədilib, Azərbaycanlılar əsir alınıb və əsirlər üzərində də o cür işgəncə faktları və işgəncələrdən də sonra meyitlər üzərində deməli, o cür hərəkətlər, hüquqa zidd hərəkətlər, nəinki hüquqa zidd hərəkətlər? Bilirsiniz, müharibəni təkcə qanunlar tənzimləmir, müharibələr təkcə qanunlar vasitəsilə tənzimləmir. Tarixən biz xüsusilə vurğulamalıyıq ki, müharibələr, müharibə adətləri deyilən bir adətlərlə tənzimlənir. Müharibə əlbəttə özü də bir mədəniyyətdir. Ermənilər digər, belə deyək, o mədəniyyət nümunələri nümayiş etdirə bilmədikləri kimi müharibə mədəniyyətlərində nümayiş elətdirə bilmirlər. Elətdirə bilmirlər və digərlərindən də öyrənmək istəmirlər. Azərbaycan, bu yaxınlarda siz gördünüz. Azərbaycanlılar da əsir düşən ermənilərə hansı rəftar olunurdu? Onlara tibbi yardım göstərildi, onlar döyülmədi, onlara lap sonuncu görüntülərdən də siz gördünüz. Hətta bizim hərbiçi öz gödəkçəsini belə çıxarıb o üşüyən erməni əsrinin çiyinlərini atdı ki, o üşüməsin. Yəni, humanizm budur. Beynəlxalq humanitar hüquq norma və prinsiplərinə riayət etmə məsələsi bax budur. Bunu da Azərbaycan sərgilədi və Ermənistana bir nümunə olaraq göstərdi ki, beynəlxalq humanitar hüquqa bu cür riayət edilməlidir. Səyyad bəy, qarşı tərəf əgər Ermənistandırsa, manipulyasiyada Ermənistandan başqa, belə deyək, Ermənistana meydan oxuyacaq bir dövlət yoxdur. Bu məlumdur. Hərbi əsirlərlə bağlı rəftar konvensiyası, Cenevre konvensiyasının müddələri pozuldu. Dini və müqəddəs məbədlərlə bağlı konvensiya pozuldu. Eyni zamanda mülki obyekt və mülki sakinlərin toxunulmazlığına dair konvensiya pozuldu. Bu, həm 30 il ərzində, həm 44 günün müharibə ərzində. Və bu, daimi olaraq beynəlxalq ictimaiyyət tərəfindən, əslində media tərəfindən işıqlandırılırdı. Amma niyəsə, nədənsə ədalət platformaları sustu. Belə olan halda, əgər bunlar susmağa davam edirlərsə, o zaman Azərbaycan tərəfinin konkret həyata keçirtməli olan, onların belə desə, diqqətinə çatdırmalı olan tədbirlər nələrdir? Yəni, bundan sonraki dövrdə onları görməyə məcbur etməyə nələrlə davam etməliyik? Biz bilirsiniz, onlara çox şeyi məcbur etmək imkanımız və gücümüz var. İlk öncə mən qeyd edeyim ki, elə onların təcavüz cinayətlərini, yəni hər bir təcavüz cinayətlərinə cavab olaraq biz onları sülhə qədər aparıb çıxartdıq. Yəni onları sülhə məcbur etmə əməliyyatı keçirdik. Burada söhbət beynəlxalq platformalarda görüləcək rəsmi işlərdən. Bəli, elə mən rəsmi işlərdən danışıram. Ermənilər tərəfindən gəlin baxaq, sizin dediyiniz kontekstdə 4 əsas beynəlxalq hüquq pozuntularıdır, belə deyək, beynəlxalq hüquqda tanınan cinayətlər törədiblər.
Bax, birinci elə bax, axırıncından başlayalım. Müharibə cinayetleri, düzdür mü? Müharibə cinayetlerle bağlı ötən ildə belə hadiseler baş vermişdi. Onlar Azərbaycanlı əsirlər üzərində, deməli ermənilər, erməni hərbçilər, Azərbaycanlı əsirlər üzərində deməli işkəncələr həyata keçirmişdilər. Sonra onlar həmin o işkəncə törədən əsirlər Azərbaycana əsir düşəndə bizimkilər onu tanıdılar. Tanıyandan sonra da onların artıq əsir kimi rəftar elənilmədi Azərbaycan tərəfindən. Artıq o caniləri Azərbaycan dövlətinin hüququ var ki, həm müasir beynəlxalq hüquqla, həm öz dövlət daxili hüququmuzla, həmin o caniləri artıq hərbi əsir statusundan çıxırlar və onlar işkəncə törətmiş hərbi cinayətkarlar kimi biz onları Azərbaycan hərbi məhkəməsində məsuliyyətə cəlb etdik. Yadınızdadır da, Mkhitaryan, Xosroviyan və s. Onlar nə üçün məsuliyyətə cəlb olunmuşdu? Onları biz məhz Azərbaycan hərbi əsrlərinə qarşı törədilən müharibə cinayətlərini, işkəncə cinayətlərini, müharibə işkəncə cinayəti, müharibə zamanı törədilən işkəncə cinayəti, müharibə geniş mənada müharibə cinayətinin bir tərkib elementidir. Yəni ayrıca bir elementidir. Və yaxud tutaq ki, meyitlər üzərində hər hansı alçaldıcı təhqiramiz hərəkətlərin edilməsi, o da müharibə cinayətinin ayrıca tərkib elementidir. Yəni bunlar müharibə cinayətinin xüsusi növləridir. Və buyurun. Buyurun. Niyə yekunlaşdırılır? Və bütün bu törədilən cinayətlər hamısının ümumi mühakimə olunması üçün birincisi Azərbaycan bilirsiniz, deməli irqari seçkiliyi ilə bağlı, milli seçkiliyi ilə bağlı BNT-nin ədalət məhkəməsində artıq iddia qaldırıb və ilkin deməli elan olunmuş bəli qərara əsasən onların üzərinə müəyyən öhdəliklər də qoyulmuşdu. Yox, hələ proses davam edir. Proses davam edir. Biz beynəlxalq məhkəmə prosesləri bir günün, bir ayın, hətta bir ilin belə deyək də, o prosesləri deyil. Onlar davam eləyəcək, araşdırmalar aparılacaq və s. Və elə o araşdırmalar apardıqca biz yeni-yeni erməni cinayətlərini, müharibə cinayətləri, insanlıq əleyhinə cinayətləri və s. biz onsuz da təqdim eləyirik yenə də ictimaiyyətə. İş gedir, proses gedir. Bugün Avropa Məhkəməsində də Azərbaycan dövlət tərəfindən deməli prosesual qaydada işlər həyata keçirilir. Bugün beynəlxalq ədalət mühakiməsində də həyata keçirilir. Bir də beynəlxalq cinayət məhkəməsində həyata keçirilmir. O da müəyyən səbəblər var. Azərbaycan o Roma statutunu ratifikasiya etməməsi səbəbindən onun da proseduraları var. Əlbəttə onu da etmək mümkündür. Amma bu beynəlxalq ədalət mühakiməsi kontekstində müəyyən işlər görülür. Eyni zamanda ədalət həm də belə deyək, təkcə hüquq mühakiməsi ilə təmin olunmur. Azərbaycan bu günləri öz ədalətini eyni zamanda hərbi yolla da həyata keçirir. Və mən qeyd edeyim ki, o özü də həm də hüquqi yoldur, beynəlxalq hüquqi yoldur. Bugün bizi bəziləri itham eləyirlər ki, biz güya ki, Ermənistan sərhədini, Ermənistan-Azərbaycan sərhədini pozub keçmişik. Xeyr, biz Azərbaycan dövləti olaraq Ermənistanın hərbi təcavüz cinayətinə, hərbi təcavüz cinayəti hələ davam edir ermənilər. Bugün əgər erməni Xankəndindən çıxmayıbsa, deməli onun hərbi təcavüz cinayəti davam edir. Təcavüz cinayəti uzanan cinayətdir. Və bugün biz hətta o kontekstdə, yəni o təcavüzün davam elədiyi kontekstdə biz nəinki Göyçəyə, nəinki Zəngəzura, nəinki Qafana, hətta biz İrəvana qədər də gedib çıxa bilərik və buna mən tam əminliklə deyirəm ki, buna beynəlxalq hüquq Azərbaycana icazə verir və Azərbaycan nə qədər ki, bax bu cinayətlərin, erməni cinayətlərinin belə deyək də tam mənada ədalətli həllinə nail olmayana qədər o hərbi yol hələ də öz qüvvəsini saxlayır. Səyyad bəy, Xocalı faciəsi öz yerində faktlar var. 93-cü ildə başlı bel faciəsi var idi. Hansı ki, orada da sonradan kahalarda insanların yerləşdiyini görəndən sonra 18 nəfər düzgün xatırlayıramsa, xüsusi amansızlıqla qətlə yetirilmişdi. İndi də Edillidə aşkarlanan kütləvi məzarlıq. Ümumiyyətlə, mən sizdən bir beynəlxalq praktikada belə hallar müşahidə olunubmu ki, hər hansısa bir dövlət bu cür cinayətkarlıqla məşğul olsun, müharibə cinayətləri törətsin daha doğrusu, sonradan işin üstü açılsın və müəyyən şəxslər və ya mövcud siyasi rəhbərlik və ya dövlət olaraq cəzalandırılma prosesi həyata keçsin? Mən qeyd edeyim ki, ümumiyyətlə, ermənilərin bu miqyasda, geniş və sistematik miqyasda və eyni zamanda dövlət planı çərçivəsində həyata keçirdiyi bu cinayətlərin alternativi yoxdur. Doğrudan da alternativi yoxdur. Yəni, mən 2-ci Dünya müharibəsindən bugünə qədər həm belə deyək də, müharibə cinayətlərini, həm insanlıq əleyhinə cinayətləri, həm təcavüz cinayətini və s. Belə deyək, araşdırmışam. Bunlara alternativ
ikinci bir cinayetler yok. Ve hatta bazı ekspertler özleri de deyirlər, hatta faşistlerin belə, belə deyək də, ağılına gelmeyen cinayetleri veya da törədə bilmədiyi cinayetleri, hərəkətleri ermənilər törədiblər. Ama mən qeyd edeyim ki, ümumən beynəlxalq məhkəmə praktikasında ve beynəlxalq hüquq praktikasında mühakimə praktikasında həm 2-ci Dünya Müharibəsindən sonraki istəyir Tokyo və Nürnberg tribunalları tribunalların hökmlərinə əsasən eyni zamanda 93-cü il Yugoslavya, ondan sonra Ruanda, Ruandada bilirsiniz ki, çox ciddi şəkildə soyqırım cinayətləri və s. törədilmişdi. Ondan sonraki dönemde de bir sıra yəni beynəlxalq cinayətləri mühakimə məsələlərində sırf müharibə cinayətləri ilə bağlı və bu cür kütləvi qətillərlə bağlı, kütləvi deməli məzarlıqların və xüsusən də deməli meyitlər üzərində təhqiramiz hərəkətlərin edilməsi ilə bağlı kifayət qədər faktlar vardı və məhkəmə qərarları da vardı. Mən sizə qeyd edeyim ki, dövlətlər maddi siyasi qaydada, yəni təzminat şəklində bunların belə deyə məsuliyyətini daşıyırlar. Amma onlar törədən fərdlər isə bilavasitə beynəlxalq cinayət məsuliyyəti daşıyırlar. Və mən düşünürəm ki, ermənilər də tezliklə məhz bu törətdikləri bu cinayətlərə görə lazımi qaydada həm erməni fərdlər, rəsmi şəxslər, fərdlər fərdi cinayət məsuliyyətinə cəlb olunacaqlar. Yəni buna həm real zəmin vardı, həm də Azərbaycanın ona gücü də var. Axıra qədər gedəcək onu. Mən yəni bu belə bir bunda mən pesimist deyiləm, optimistəm və bilirəm ki, doğrudan da bu kontekstdə ədalət təmin olunacaq. Biz də buna ümid edirik. Təşəkkür edirik Səyyad bəy. Minnətdarıq fikirlərinizi bölüşdüyünüz üçün bizimlə. Biz beynəlxalq hüququn, beynəlxalq ictimaiyyətin niyə hələ də Qarabağda baş verən müharibə cinayətlərinə, insanlıq fəlakətlərinə susduğuna dair və buna dair görüləcək işlərlə bağlı müzakirə apardıq. İndi isə davam edək. Sabah oktyabr ayının 6-sıdır və Praqa samiti keçiriləcək. Bu samit çərçivəsində Türkiyə Cumhuriyyətinin prezidenti Rəcəb Tayyib Ərdoğanla Ermənistanın başnaziri Nikol Paşinyanın görüşü ehtimal edilir. Bu görüşdə əsasən nələr müzakirə edilə bilər? Xüsusən də Azərbaycan-Ermənistan münasibətlərinin, eləcə də Türkiyə-Ermənistan münasibətlərinin normallaşması istiqamətində liderlər səviyyəsində nələr müzakirə ediləcək. Bunu biz birbaşa bağlantıda siyasi şərhçi Coşqun Başbuğla müzakirə edəcəyik. Hər vaxtınız xeyir olsun. Hayırlı vakitlər, Azərbaycana qucaq dolu selamlar. Təşəkkür edirik, Coşqun bəy. Sabah və ondan sonraki gün Çexiyada çox vacib bir Avropa Siyasi Birliyinin belə desək samiti keçiriləcək. Bu samitdə dair çox saylı gözləntilər var. Ən əsası isə ötən gün Türkiyə tərəfi də əslində Rəcəb Tayyib Ərdoğan da bunu özü təsdiqlədi. Paşinyanla Rəcəb Tayyib Ərdoğanın görüşü gözlənilir çox böyük ehtimalla. Belə olan halda son regional Cənubi Qafqazdakı belə desək, son gərginliyi və Ermənistanın qeyri-konstruktiv mövqeyini də nəzərə alsaq, Cənab Rəcəb Tayyib Ərdoğan bu kontekstdə Paşinyandan nələr tələb edəcək və ümumiyyətlə Azərbaycanla münasibətlərə dair hansı məsələlər Paşinyana diktə ediləcək? Şimdi Paşinyanla təbii bu Praqda gerçekleşecek olan toplantı önemli. 6-7 Ekim və burada Avrupa siyasi topluluğu bir gelecekle ilgili karar verecek. Bu vereceği kararda da 17 ülkenin katılımıyla gerçekleşen bir toplantı icra edilecek. Ki o toplantıda esas fikrin sahibi Fransa yani Macron, Türkiye'nin de bu toplantı olmasını isteyen aktör liderlerden biri. Hatta Macron'a şu soruldu. Türkiye'nin buradaki toplantıya katıldığı an siyasi toplulukla ilgili herhangi bir gelecekte tasarruf olacak mı? Neler söylersiniz diye. O da Türkiye'nin böyle bir ortaklığına veto hakkını kullanmayacaktır Fransa gibi adeta sürecin önünü açan bir çıkış gösterdi. Şimdi burada gerçekten önemli. Yani Avrupa Birliği yeniden yapılanıyor ve burada bir takım devletlerin de olmasını isteyen bir siyaset güdüyor. Bu siyaseti güttüğü devletlerden biri Türkiye ve işte Ermenistan'ın da bu süreçte toplantıda bir dahli söz konusu. Şimdi şüphesiz bu toplantıda Paşinyan'la Sayın Erdoğan'ın görüşmesi bir olasılık. Bana göre çok da faydası var. Çünkü burada yapılacak olan görüşmede Ermenistan'la Karabağ zaferinden sonra sıkışan birçok konunun biraz daha böyle dillendirilerek bir sonuç alınabileceğini düşünüyorum. Bu açıdan baktığınızda Sayın Erdoğan Ermenistan'la Türkiye arasındaki ilişkileri ikinci plana iterek özellikle Ermenistan'ın Azerbaycan'a yapmış olduğu saldırıyla ilgili niyet maksadını belirten bir görüşme gerçekleştireceği kanaatindeyim.
Zira Ermenistan'ın yapmış olduğu bu alçakça saldırıda Türkiye hemen tavrını ortaya koydu ve kınıyoruz dedi. Azerbaycanlı kardeşlerimizin tekrar yanında yer almaya devam ediyoruz dedi. Şimdi Ermenistan'ın bu saldırısında herhangi bir maksat var mı veya bir bu saldırıdan Ermenistan'ın kazanabileceği bir şey var mı? Hiçbir şey yok. O halde soru şu, Ermenistan bunu niye yaptı bu saldırıyı? İşte bu soruya cevap aradığınız takdirde Ermenistan'ın bunu bir takım dış güdümü odakların kışkırtmasını yaptığını çok rahat görebiliyorsunuz. Keza Amerika'da Nancy Pelosi'nin yıllar sonra Ermenistan'a yapmış olduğu ziyaret, Amerika'nın Ermenistan'a bir takım övgü dolu sözleri, Fransa'nın bu konuda Ermenistan'a yaklaşımlarını böyle okumak lazım. Şimdi yaptığıyla ilgili Paşinyan'dan hesap soracak. Niçin böyle bir düşmanca tavır sergilediniz diye. Bunun gerekçelerini öğrenmeye çalışacak. Peki Paşinyan'ın bu durumda söyleyeceği herhangi bir şey gerekçe var mı? Bana göre yok. Ancak şunu da görmekte fayda var. Bugün maalesef bölgede diğer ülkeler tarafından da bir takım kışkırtan sürecin işlendiği, oynandığı çok net. Yani Ermenistan'ı da sahada güden, onun bu şekilde davranmasını isteyen bir emperyalist mantık var. Paşinyan buna direnebilir mi? Bana göre Paşinyan daha ilk o Karabağ zaferinden sonra 3+3 formülüyle Türkiye ve Azerbaycan'a olumlu adımlar atmış idi. Hatta hava yolları seferleri nasıl yapılacağı konuşuldu. Hatta biz Antalya'da düzenlemiş olduğumuz o bir toplantıya Paşinyan'ı davet ettik. Otelde yeri ayrıldı. Fakat hemen birileri devreye girdi ve bu barışa yönelik süreci baltalamak için elinden geleni yaptı. Ben bu açıdan bakıldığında Paşinyan'ın da içeride de bir takım diplomatik ve siyasi anlamda sıkışıklık yaşadığını düşünüyorum. Keza tam Paşinyan bu olumlu cümleleri kurarken, yani koridorun açılması, işte Türkiye ile ve Azerbaycan'la olan ilişkilerin geliştirilmesi, 3+3 formülünde var olmak istediğini beyan etmesinin hemen ardından Paşinyan'a yönelik bir takım sokak hareketleri başladı Ermenistan'da. Paşinyan'ı istifaya davet eden, protesto eden kitleler, halk hareketleri görüldü. İşte bu bize şunu sordurdu. Acaba Ermenistan'da içeriden Paşinyan olumlu adım attığı takdirde seni de koltuğuna ederiz gibi bir mesaj vermek isteyen bir yapı mı var? İşte ben bunun üzerine durulması gerektiği kanaatindeyim. Çünkü ben eminim Sayın Erdoğan Paşinyan'dan hesap soracak. Aynı zamanda da yapması gerekenleri deklar edecek. Neye karşı? Azerbaycan'a karşı sorumluluklarını yerine getirmesine karşı. Mayınlı arazilerin temizlenmesi, koridorun açılması, Azerbaycan artık böyle düşmanca saldırılara son vermesi gibi birçok başlık işlenecek. Ben bunlara Paşinyan'ın olumlu yanıt verebileceği bilmiyorum devam edebilir yoksa yok ama buyurun Coşkun Bey, fikirlerinizi yekunlaştırmanızı karşı edeyim. Karşılığını görebilecek miyiz? Bana göre bunu bekleyip görmek lazım. Çok sağ olun, teşekkürler. Vəfa əlavə sualım var idi. Yox, teşekkür edirik. Biz sizə Coşkun Bey minnətdarıq. Recep Tayyip Erdoğan ve Paşinyan görüşünə dair gözləntilərinizi bizimlə bölüşdünüz. Bəli. Ciddi bir məsələlərin müzakirə ediləcəyi də siyasi ekspertlər tərəfindən əsas gözləntilər sırasındadır. Biz də sabah bunu öyrənəcəyik əslində tam ətraflı. Onu da qeyd edək ki, Praqa samiti ilə bağlı gedişat, son xəbərləri AR24-ün efrində canlı bağlantılar vasitəsilə ətraflı sabah ərzində məlumatları çatdırmağa çalışacaq. Odur ki, məlumat almaq üçün sabah da gözünüz bizdə olsun. Bu arada artıq vurguladıq. Bir neçə dəqiqə bu barədə danışdıq. Ağdamda Milli Şəhər Salma forumu keçirildi. 44 ölkədən bir xeyli nümayəndə rəsmi şəxslər bu forumda iştirak elədi. Azərbaycan Prezidentinin çıxışı da oldu və çıxış əsnasında Prezident İlham Əliyev hansı ki 30 ilə yaxın vaxt ərzində ermənilərin bu sən bu sözü daha yaxşı işlədirsən, qeyri-konstruktiv mövqeyindən danışdı. Eyni zamanda bu hadisələr, xoşa gəlməz hadisələr fonunda beynəlxalq ictimaiyyətin, beynəlxalq təşkilatların məsələyə göz yummasından da bir neçə kəlmə ifadə etdi. Despite the fact that leading international organizations
BMT, ATƏT və digərləri kimi aparıcı beynəlxalq təşkilatların Ermənistan qoşunlarının Azərbaycan ərazilərindən dərhal və qeyd şərtsiz çıxarılmasını tələb edən qətnamələrinə, qərarlar qəbul etməsinə, xüsusilə də təxminən 30 il kağız üzərində qalmış BMT Təhlükəsizlik Şurasının qətnamələrinə və bizim Ermənistana sanksiyaların tətbiq edilməsinə dair bütün çağırışlarımıza baxmayaraq biz müvəffəq ola bilmədik. Beləliklə, beynəlxalq ictimaiyyət Azərbaycan xalqının humanitar fəlakətinə bir növ göz yummağa qərar verdi. Ən təəssüf doğuran isə bu idi ki, ATƏT-dən mandatı olan struktur, Minsk qrupu və onun həmsədrləri işğal altındakı əraziləri dəfələrlə ziyarət etdilər. Bütün şəhər və kəndlərin qəddarcasına məhv edilməsinə, ermənilərin bizim torpaqlarımızda qanunsuz məskunlaşmasına şahid oldular. Ancaq Ermənistanı qınamadılar. Bu 28 illik fəaliyyət boyunca onlar tərəfindən Ermənistana bircə kəlmə də olsa qınaq yox idi. Əlbəttə, biz indi bu Minsk qrupunun canlandırılması üçün bəzi səylər görürük. Biz bunu dəstəkləyə bilmərik. Çünki onlar mandatlarının həyata keçirilməsi üçün heç nə etmədilər. Onların etdiyi yeganə şey əslində müəyyən dərəcədə Ermənistanın təcavüzünü legitimləşdirmək oldu. Onlar təcavüzkarla bu təcavüzün qurbanı olan arasında balans yaratmağa çalışdılar. Ona görə də Azərbaycanın özünün beynəlxalq hüququ bərpa etdiyi, BMT Təhlükəsizlik Şurası qətnamələrini həyata keçirdiyi, BMT xartiyasını, xüsusilə də özünü müdafiə ilə bağlı paraqrafını istifadə etdiyi və milli ləyaqətimizi bərpa etdiyi bir vaxtda biz başqa bir vasitəçiliyə ehtiyac duymuruq. Bəli, elə cənab Prezident İlham Əliyevin bu sözləri ilə də efirimizi yekunlaşdırırıq. Təxminən 10 dəqiqə sonra saatın tamamında yenidən görüşmək ümidi ilə.